Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi beyin insultu keçirən xalq artisti Caner Əkbərov oktyabrın 22-sində dünyasını dəyişib. Bir yaz kulis azı istinadən mərhum sənətçi haqqında maraqlı faktları təqdim edir. Əkbərov Canəli Xanəli oğlu 10 Mart 1940-cı ildə Lənkəran rayonunun Tükəvilə kəndində anadan olub. Atası Xanəli Əkbərov tanınmış xanəndə olub çox nüfuzlu muğamatçı Kərbəlayı Ağa Məhəmmədin oğludur. Onun 3 qardaşı da estrada müğənnisi kimi fəaliyyət göstərib. Canəli Əkbərov da erkən yaşlarından ilk müəllimi olan atası ilə toyları oxumağa gedir. Ancaq nədənsə Canəli Əkbərov ilk təhsilini musiqi üzrə yox tip sayəsində alır. Məzun olandan sonra çox savadlı həkimlərlə birlikdə işləyir. Günlərin birində həmin həkimlərdən biri Bakıdakı müşavirədə eşidir ki, Azərbaycan Komsomolmusu xətti ilə 3-cü Respublika Gənc İfaçılar müsabiqəsi keçiriləcək. Bu barədə Canəlinin atasının məlumat veriləndə o, oğlunun müsabiqədə iştirak etmək üçün Bakıya gətirir. Müsabiqənin münsifləri heyətində Mütəllim Mütəllimov, Seyid Şuşinski, Qurban Primov, Xan Şuşinski, Bəhram Mansurov kimi Respublikanın görkəmli incəsənət ustaları olurlar. Münsiflərin sədri də Səid Rüstəmov imiş. Canəli muğam ifaçılığı nominasiyasında iştirak edir. Finalda sıradan kənar bir zərb muğam oxuyub səs çoxluğu ilə qızıl medala və qalib diplomuna layiq görülür. Bundan sonra 23 yaşlı Canəli sənədlərini Asef Zeynallı adına musiqi məktəbinə verir. Qəbul imtihanı zamanı Seyid Şuşinski, Mütəllim Mütəllimov və Əhməd Bakıxanov tərəfindən dinlənilir. Xanəndə həmin illəri belə xatırlayır, Seyid Şuşinski Respublikanın ilk peşəkar muğam müəllimi olub, tələbələr ona öz aralarında ehtiramla ağa deyirdilər. Bütün imtihanlardan əla alıb muğam ifaçılığı bölməsinə qəbul olundu. Tələbəlik illərində bir gün Əhməd Bakıxanov məni dinləmək üçün evlərinə çağırmışdı. Yadımdadır, bir neçə muğam oxuyandan sonra kədərlə təəssüf, min təəssüf ki, Cabbar Qaryağdıoğlu sənə eşitmir. Razı qalardı. O, 1969-cu ildən Xan Şuşinskinin rəhbərliyi etdiyi Bakı Muğam Studiyasına gedir. Elə həmin dövrdə Melodiya Ümumitfaq Qramofon Yazısı şirkətində Maestro Niyazi ilə Dərviş və Aşıq Səlim partiyalarını ifa edir. Zülfüqar Hacıbəyovun Aşıq Qərib operasını yazdırır. Canəli Əkbərov 1975-ci ilə qədər işləyir. 1975-ci ildə onu köçürməklə Azərbaycan Dövlət Opera və Balet Teatrına göndərirlər. Burada o, Leyli və Məcnun operasında İbn Salam roluna təsdiq edilir. Sonralar Müslüm Maqamayevin Şah İsmail operasında Şah İsmail Üzeyir bəyin əsli və Kərəm operasında Kərəm. Zülfüqar Hacıbəyovun Aşıq Qərib operasında Qərib, Şəfiqə Axundovanın Gəlin Qayası operasında Cəmal, bir də Leyli və Məcnunda Məcnun partiyalarını ifa edir. Xanəndə 1992-ci ildən Bakı Musiqi Kollecində muğam ifaçılığından dərs deməyə başlayıb. 20 il ərzində neçə nəsil muğamatçı yetişdirir. Gülyaz və Gülyanaq Məmmədova, Gülha Həsənova, Mələk xanım Əyyubova, Bəsti Sevdiyeva, Zabit Nəbizadə, Mənsum İbrahimov, Babək Niftəliyev, Sahib İbrahimov, Ehtiram Hüseynov onun tələbələri hesab olunurlar. 2013-cü il 3-cü Respublika Muğam müsabiqəsinin başlandığı gün xalq artisti Professor Canəli Əkbərovun dərsdə masaj video görüntüsü internet portallarında yer alır və böyük səsgəyə səbəb olur. Yayılmış videoda Canəli Əkbərov özünü xanım tələbəsinə masaj etdirir. Bununla bağlı mətbuata açıqlama verən xalq artisti Canəli Əkbərov bu videonun yayılmasında düşmənlərinin əli ilə olduğunu iddia edib, deyir, bu video mənim heç vecimə də deyil, qoy olsun, bu alçaq adamların işidir. 4 il bundan əvvəl olan məsələdir. Güya o videoda nə var? Cəmaatı sahana da görürlər, danışmırlar. Onunla mənə heç nə edə bilməyəcəklər. Canəli Əkbərov adı tez-tez qalmaqallarda hallanan sənət adamlarından olub. Onunla bağlı ən güclü söz-söhbət 2017-ci ildə başlanılıb. Belə ki, xanəndə 6-cı Muğam televiziya müsabiqəsinin müsiflər heyətinin tərkibinə qatılmaq istəsə də, digər müsiflər xalq artistləri Mənsum İbrahimov, Səkinə İsmailova, Arif Babayev, Əli Baba Məmmədov, Sərdar Fərəcov ona etiraz ediblər. Bildiriblər ki, Canəli Əkbərov müsiflər arasında yer verilsə, aləm qarışacaq, ifaçılara qarşı qərəzli çıxışlar edəcək, tez-tez dava düşəcək. Əli Baba Məmmədov isə Canəli Əkbərovun heyətə qatılmasına qəti etiraz edərək, bu baş verərsə özünün müsiflərdən çıxacağını bildirir. Həmkarlarının reaksiyasına Canəli Əkbərov müsahibələrinin birində belə cavab verib düşünməzdim ki, onlar mənə qarşı belə bir kampaniyaya start verəcəklər. Mənsum kimdir ki, mənim haqqımda danışar? Mənim oğlanlarım yaşda Mənsumdan böyükdür. Onu mən hazırlaşdırmışam. O vaxtlar mən opera və balet teatrında milli operaların bədii rəhbəri idim. Bir gün Mənsum gəlib qoluma girdi, dedi ki, mənə atalıq et nə olar? Cavab verdim ki, necə atalıq edim? Söylədi ki, məni Məcnun obrazına hazırlaşdır. Bu tək mənim işim deyildi, rəhbərliklə danışmalıydım. Direktor Arif Məlikovla görüşdüm. Direktora dedim ki, Mənsumu Məcnun obrazını hazırlamaq istəyirəm. Məlikov söylədi ki, səs imkanları yaxşı deyil. Xahiş edirəm, bu işə mən əl qatacam deyə direktora müraciət etdim.
Axır ki, razılaşdıq hazırladım. Tamaşı istədiyim kimi baş tutdu, Polad Bülbüloğlu vaxtlar nazir idi. Məni qucaqladı, təşəkkürünü bildirdi. İndi isə hər şey dəyişdi. Məsum bir balaca parlayan kimi dəyişdi. Əli Baba Məmmədov deyib ki, Canəli orada varsa, mən yoxam. Əli Baba yox, Əli Bob. Bir dəfə Əli Baba ağır xəstələndi. O ağır vəziyyətdə xəstə yatanda mənim xahişimlə müalicəsi dövlət tərəfindən həyata keçirilib. İndi belə edirlər. 13 nəvəsi 16 nəticəsi olan xalq artisti 2018-ci ildə əvvəl beyin insultu keçirir. 2020-ci ilin may ayında isə onun qardaşı Fərail Xanəli Sankt-Peterburqda avtomobil qəzasında dünyasını dəyişir. Elə həmin ilin iyul ayında isə xanəndənin oğlu Asif Əkbərov xəstəlikdən vəfat edir. Oğlunun dəfninə qatıla bilməyən xanəndə mətbuata açıqlamasında deyir. Ailəmin hamısı getdi, xəstə olduğum üçün mən gedə bilmədim. Heç bilmirəm oğlumdan sonra necə yaşayacağım. Ata üçün bundan böyük dərdi yoxdur. Ailəsində baş verən ağır hadisələr xanəndəni dərindən sarsıdı. O, özünün də dediyi kimi oğlunun dərdinə dözə bilməyib, 2021-ci il oktyabrın 21-də komaya düşür, 22-də isə dünyasını dəyişir.